Mervi de başına. Kapını açın gene. Tamam, dünya incidir. Dün önden burada adam vardı yani be. Hı? Diğer pul lan ya. Gördüğünüz gibi o günlerimdə burada bir dava olubdu. Vatandaşın birində yola salınmış. Gördüğünüz gibi Ağdaş rayon məşğulluq mərkəzinin rəhbəri iş günü olmağına baxmayaraq idarəni bağlayıb içəridə öz oturub. Vatandaşların müraciətinə adama deyirlər baxmayacaqsansa nəyə oturmuşsan o idarədə? Çıx ki evində oturdun ha? İdarədə oturub daha da cəmaatları əsəbləşdirir. Cəmaatın nervisi ilə oynayır. Bu qədər insan karantin gününə baxmayaraq öz kartlarını almağa gəlibdir və məşğulluq mərkəzi də bu kartlara necə deyərlər, əl qoyubdur. Yəni, onların şifrəsini qeyd eləmək niyyəti ilə, bəhanəsi ilə daha doğrusu alıbdır. Deməli, məşğulluq mərkəzində